Düşmən əlində sən gələ bilmirəm. Axan göz yaşını silə bilmirəm. Dərd məni öldürür, ölə bilmirəm. Aylarım oldu, il, dərələr. Dəli düşmən əlində sən gələ bilmirəm. Ahan göz yaşımı silebilmirem, yaman ölürem. Sensiz kışa dönüp baharım yazım, suhdu çamanım dillenmir sazım. Həsənəm bu dərdi de necə yazım, di dərgin oluqdu el dərələyəz. Hara gitsə Mirzəlioğlu, dost tanışı arayardı. Harda olsa Mirzəlioğlu, dərdə sərə yarayardı. Atam Bəhmanla Mirzəlioğlu İbrahim hələ gənclik illərindən dostluq edirdilər. O həmişə bizə gələrdi. Atam onun haqqında bizə çox yaxşı sözlər danışmışdı. Biz onu hər dəfə gələndə böyük şadlıqla qarşılayırdıq. Çünki o qədər gözəl söhbətlər eləyirdilər ki, biz hətta uşaqlığımızı yadımızdan çıxardıb onlara belə aludə şəkildə qulaq asırdıq. Bir dəfə də yenə Mirzəlioğlu bizə qonaq gəlmişdi. Oturdular atamla xeyli söhbət elədilər. Sazdan, sözdən, zamanadan bu müharibə haçan qutaracaq, böyük vətən müharibəsindən gedirdi söhbət. Xeyli söhbət elədilər və birdən hər ikisi elə bir sustular. Atam o biri söhbətə nərdivan qoymaq üçün dedi ki, ay Mirzəlioğlu, sən bu oğlun Həsən nə tərdi, maşallah, deyəsən böyüyüb, hə?
Bəhman dedi, böyüməyinə böyüyüb, amma yaman dəliqanlıdır. Əkşi yerinə yerinə yetirir, yerim yenə bir daş atır. Bunun içində elə bil ki, tongal yanır. Bunun içində od var, alov var, bilmir hara sərf eləsin. Lazım oldu, olmadı, ən hündür ağaçların budaqlarını bir-bir gəzir. Qabağına bir at çıxdı mı, yəhərsiz, yüyənsiz, qalxır atın belinə. Bu atı o qədər sürür ki, da at az qalır bağrı çatlasın. Hələ bu nədir ki, bu aşağı erməni kəndlərindən, Həsən kəndindən, Erdəpindən bu ermənilər vaydı ki, gəlib bizim bu yoldan keçsinlər. Qadınlara dəymir. Kişiləri tutub mütləq onların bir tozunu çırpaldı. Qorxuram ki, sonra bir xata çıxardı. Dədəm dedi ki, fikir eləmə, ay Mirzəlioğlu. Cavanlığında dəliqanlı olan uşaqlar böyüyəndə çox ağıllı olurlar, yaxşı olurlar. Hər halda yaxşı olar. Zaman ötdü, 1950-ci ildə Naxçıvan Müəllimlər İnstitutunu və 1955-ci ildə Azərbaycan Dövlət Pedagoji İnstitutunun Ali Savad diplomlarını Həsən müəllim gətirib atasına hədiyə verdi. Bununla da Həsən müəllim Dərələyəzdə ilk Ali Savadlı vətəndaş oldu. Mən Dərələyəzin bir ovuc torpağı, bir dəstə çiçəyiyəm, bir parça odu alovuyam. Amma düşmən köynəyinə o çalanmadım. Uşaqlığı yeni yetməliyim, Dərələyəzdə keçib, amma ağır keçib. Atamı siyasi məhbus kimi həbs etdilər. Ondan sonra çox ağır günləri yaşadım. Amma yaşadık, dağlar oğlu kimi, Dərələyəzli kimi yaşadık. Ayağa qalxa bildik, əyilmədik. Siyasi dustaq tutublar, aparıb, simbirə sürüblər. At oradan bizə məktub yazırdı. Həsənə məktub yazırdı ki, sizdən məktub almıram. 9 aydır sizdən məktub almırdım, doymuşdum Şirincana, ay Həsən, atam yazıb. Hə. Aldım məktubunu, fərz oldu qurban, gərək çıxan müsəllaya, ay Həsən. Bərdənin, Gəncənin, həm Qarabağın. Bəbirin məkanı, verən güclağın, ağrəbələr tutulmağa. Yaxçı yaman hər qəribə əhvalın, məktublar söylədi, bana ay Həsən. Biz də iki qızıdıq da, biz də başımızın tükündən məktubun içinə qoymuşduq. Bənövşə dillənmir yalvar Nərgizə, teltikü göndərib nişana bizə. Allah ömür versin o iki qıza, sən amanat o Allaha ay Həsən. Həsən uşaq vaxtından qoçaq olub. Qoçaq qardaş olub, balaca uşaq olub. Məktəbdə mən 5 almışam, o 4 alıb. Gəlib təndir yana-yana başımdan darağı alıb, atıb təndirə. Uşaq vaxtından yaxşı uşaq olub. Thank you.
88-ci ildə birinci kursda okuyanda biz tanış olmuşuq. Bu tanışlığımız indiyə qədər də davam edir. Həsənin gəncliyi eləntik kimi çevik, çox bilmiş, hər şeyə diqqət yetirən, hər şeyə bu və digər şəkildə müdaxilə edən bir uşaq idi. Həsəngilin ailəsi bizim üçün çox doğmadı, mənim üçün şəxsən. Atası İbrahim kişi o mahalın sayılan, seçilən adamlarından biri idi. Ana hamı Mirzəlioğlu deyirdi o tərəflərdə. Amma bunlar aralarda ona İbi deyirdilər. Mən də bunlara baxıb ona İbi deyirdim. Çox savadlı adamıdır. Füzulinin qəzəllərini demək olar 60-70% əzbərdən bilərdi. Həsən elə o at minməyi, o çevikliyi filanı böyümədəni bəlkə də atasından öyrənmişdi. Bir dəfə atası, mən Səməd Vurğunun İstiqbal Təranəsi kitabı təzə çıxmışdı, aparmışdım özümlə. Bu kitabı varaqlayıb belə oxuyurdum. Birdən dedi ki, ay Müsən, nə oxuyursan? Dedim ki, Səməd Vurğunun kitabını. Dedi, bir oxu görüm. Mən Səməd Vurğunun şeiri var, maral çıxdı dağ başına. Dönüb baxdı gülə-gülə, sağ əli ilə sol döşünə, bir gül taxdı gülə-gülə. Bu şeiri oxuyanda, belə kişi birdə dedi, nə qəşək təbi var bunun. Dedim mi özü? Özü başladı, bu Nabatidən, Füzulidən çoxlu şeirlər bilirdi. Başladı bir şeir oxudu. Nabatidən, Tuxteyi Hənuz, nə bilim, nə dalını belə. Sonra bir kitabı məndən aldı. Siz inanırsınız, bir həftənin içərisində o əlifbanı öyrəndi ki, o kitabı oxusun. Elə inatçıl kişi idi. Həsənin özündə də inat vardı. Həsən ki, bir şeyə ki, inat qoy deyim, mən bunu eləyəcəm. İstəyirsən, başını kəs, onu eləyəcək. Həsən ki, mehriban dailələri. İki bacısı vardı. Bacılarının biri mən gedəndə ailəli idi. O birisi evdə idi, Züleyxa. Yağlar ey əlimdə qalmışsa nəsi sinəmi dağlayır bu dağın dağlar həsrətdə ürəyim sızlayır həsrətdə Töz götür sinəmdəyəm bu dağı dağlar Soğanlı göy təpəni gəzmirəm Süsən sümbüyül bən övşəsin dərmirəm Divanəsən dəli könlüm, bu səhrada nə gəzirsən Kol da yoxdur bu düzlərdə, sən də sərin su gəzirsən Qalxanmadığım yaylaqlara Enəmmədim bulaqlara, dözüb gəldim əzablara, yay günündə qar gəzirsək. Mən aşıqam ataşa, oğlum dorğa barğım qataşa, xiyalım aşandaq, vallah inanmaram ataşa. Dərya səndən kim geçdi, kim əyləndi, kim geçdi, dərya xiyallı könlü, görən xiyalından kim geçdi. Mən ikinci sinifdə oxuyurdum. Bu bacım heç məktəbə getmirdi, o bacım da hələ məktəbə getmirdi. Atamı tutdular. Xalq düşməni kimi Sibirə sürgün elədilər. Çünki o Dərələyə zonasında axsaqqalıdır. Ham ondan hesablaşırdı, hökumət də ondan sarsılırdı. Hətta paltar sabını nədir? Paltar sabını bizə vermirdilər. Qonşu kətlərdən, qabaqlı kəndindən bir ovçu qəhrəman vardı, o. Bir də Ay Səsi kəndindən oruç kişi vardı. O, öz adlarına sabın alıb gətirib bizə verirdilər.
dərələyəz bahardır. Viranə Sibir qardır. Üç ildir zindandasan, lala rəngim saraldı. Aşiqəm bu illərə, şirin-şirin dillərə, dəli küləklər əssin, dərdim versin yellərə. Ata gəldi, uşaqdıq bu bacım Həsənlə, mən biraz belə iriydik, amma bu bacım laf körpə idi. Gəldi, 5 gün qaldı kətdə, deyirlər bu siyasi dustaqdır, Ermənistanda gələk kətdən çıxa. Bu mütləq çıxmalıdır. İndi biz gecə ilə çıxırıq, neyniyək? Nətər qaçaq adam, maşın gətirməyəcək, neyniyəcək? Gecə ilə malların üstünə biz yatdığımız yorqanın, döşəkdən, az yediyimiz çörəkdən gecə ilə kətdən çıxmışıq. Getmişik Qarabağa, köçmüşük. Mən aşiq gen dərələr, gül əkib gül dərələr, elim qaçqın düşübdü, kaş vətənə gedələr. Mən aşiqəm vətənə, qurban ollam vətənə, ürəyim sızıldıyır, heç nə çatmaz vətənə. Aşiqəm bu dağlara, qar yağır bu dağlara. Könlüm vətəni istər, dönəm ötən çağlara. Mən aşiq düzüm düzüm, yollarda qalı bizim. Dərələyəzə gedən yox, qan ağlar mənim gözüm. Uşaq olmuşam, atam gələndə mən heç atanı tanımamışam. Atam gələndə mən atanı tanımamışam. Ağlayıb qaçmışam qonşuya. Bacımla qardaşım tanıyıb. Ondan sonra da çox çətin günlərdə, çox əziyyət. Onlar piyada yol gedəndə məni də dallarında gəzdiriblər. Yeriyə bilməmişəm. Bax, belə günlər, əziyyətli günlər. Qardaşım çox əziyyət çəkib, ancaq atam ağıllı kişi olub. Bir il Gəncədə qaldıq, Dəli Məmmətlidə. Ondan sonra getdik Qarabağa, Bərdə rayonunun Qazaqlar kəndinə. Orada olanda mən o ailənin ağırlığını bir səsdə bəyib üzərimə düşürdü. Müəyyən vaxtlarda quzuya getmişəm, at ilxısını utarmışam. Ümumiyyətlə, evə lazım olan məsələləri həll eləməyə, mən də atama kömək eləməyə çalışmışam. Amma atamı tanıyırdılar deyil hər yerdə. Xüsusi hörmət eləyirdilər, Qarabağda da, Gəncədə də. Heç imkan vermirdilər ki, bir dəqiqə əziyyət çəksin. Bu qala bizim qala. Getdikcə bizim qala. Ata elə ağıllı, düşüncəli, dərrəkəli kişi olub, getsə də izi qala. Rəhmətli anam
Dərələzdə ən varlı adamın qızı olubdur. Əmir ağa deyilən, əmir kişinin qızı olubdur. Dərələzdə ondan varlı adam olmayıbdır. Onun Gəncədə, Şuşada, Naxçıvanda, Türkiyədə və İranda dükanlar olubdur. Çox varlı adamdır. Ona görə də anam işləməmişdi. Atam tutulandan sonra dedilər ki, xalq düşməninin ailəsi gərək gelsin, kolxozda işləsin. Yer ayırdılar, biçim biçməyə. O qonşular gəlirdi kömək eləməyə, onu qoymurdular. Yox, onlar üzülüb. Ona görə də mən rəhmətli anamla o xırda vaxtı anamla gedirdim, əli qabarırdı. O yerdəki biçini, çoxunu əlimlə yolurdum və orağına biçirdim, kömək eləyirdim ki, anam pis vəziyyətdə düşməsin. İş görməmişdi. Oldu ki, anam rəhmətli o dərdi çəkə bilmədi. Atam gələndən sonra 47-ci ildə anam dünyasını dəyişdi. ...1965-ci ildə filologiya elmləri namizədi, dissertasiyasını müdafiə elədi və Dərələzin ilk alimi oldu. Mən bu Həsən müəllim haqqında danışanda bu ilk sözünü çox işlədəcəyim. Həsən müəllim iki çağırış Milli Məclisin deputatı oldu və ikinci çağırış Milli Məclisin birinci sesiyasını aparmaq Həsən müəllimə nəsib oldu. Bu da yenə ilk. Dərələzdən çıxmış ilk insan Milli Məclisin, müstəqil Azərbaycanın Milli Məclisinin ilk sesiyasına aksaqqallıq elədi. Dövlətimiz tərəfindən yüksək qiymətləndirildi. İlk dəfə elmi ictimaiyyət tərəfindən onun sinəsində şərəf ordeninin parladığını gördü. Və nəhayət ən axırda bu yaxınlarda hörmətli prezidentimiz İlham Əliyev Həsən müəllimi əməkdar elm xadimi kimi yüksək adla qiymətləndirdi. Və demək istəyirəm ki, yenə də bu ilk elmlər xadimidir. Əməkdar elmlər xadimidir ki, Dərələzdən çıxıb. Həsən müəllim beləliklə sübut elədi ki, o təkcə Dərələzin yox, bütün Azərbaycanın aqsaqqallarından biridir. Həsən müəllimin o gənclik illərində, o yeniyetmə illərində içində Mirzalıoğlu demişkən, içində yanan o tonqalın alovu bugün də hiss olunur. Çox hərəki bir insandır, çox qüdrətli bir insandır. Bu enerjisini heç vaxtı havaya sovurmadı. Həsən müəllim Dərələzin tarixini yazdı. 12 cilddən ibarət olan bu kitablarda Həsən müəllim Oğuz dövründən başlamış Dərələzin deportasiyalar dövrünə qədər bütün tarixini yazdı. İllər ötəcək, əsrlər ötəcək Həsən müəllimin bu 12 cildi Dərələzin ensiklopediyası kimi çox böyük axtarışlara, elmi axtarışlara böyük məxəz olacaq. Bax, Həsən müəllimin canındakı enerji, Həsən müəllimin beynindəki enerji, Həsən müəllimin ürəyindəki enerji bütövlükdə xalqımıza, Azərbaycan xalqına, vətənə xidmət elədi. Qərib durmalar. Yox, yox. Siz qərib deyilsiniz. Qərib mənəm. Öz torpağımızda qərib mənəm. Siz bəxtəvərsiniz, durnalar. İndi Dərələz göylərinə də uçub gedə bilərsiniz. Amma mən gedə bilmirəm.
siz gedin bizim dağlara, ormanlara, yalçın qayalara, şırşır bulaqlara salam deyin. Deyin Həsən hələ sağdır. Sizin dərdinizdən ölməyib. Ölməyib ki, bir də doğma vətənə dönə bilsin. Sizinlə görüşə gələ bilsin. Həsən yaxşı dostdur. Əsl xeyirşər adamdır. Bizim ailəmizdə nə vaxt ağır vəziyyət olubsa, hamısında Həsən birinci olubdur. Mən tələbə vaxtı ikinci kursdaydım. Uşaqlar rayondan toyuq gətirmişdilər, yeyib zəhərləndik. Mən səhər duranda özümdə deyildim. Tələbə yoldaşıma dedim ki, Həsənə denə gəlsin, sən mən. Saat 2-nin yarısı nə idi, Həsən özünü çatdırdı mənim yanıma. Gördü ki, mənim vəziyyətim yaxşı deyil. Demək, o Semaşka bizə yaxındı, onda bu yataqxanda qalırdıq biz. Həsən bir iki saatin içərisində o həkimlərə, zəddara hamısını yığdı, gətirdi. Bilmirəm onlara nə dedi, nə demədi, nə dişli deyil oxudsa, məni bir iki saatdən sonra xəstəxanaya apardılar. İki gün orada yatdım, yaxşılaşandan sonra gəldi, çıxartdı məni xəstəxanadan. O vaxtın pulu çıxartdı, bir 3 manatdan mənə pul verdi. Onda 3 manat böyük şeydi. Heç kəs bəlkə də xeyirdə şəhərdə Həsən kimi dosta, yoldaşa, tanışa, qabağa düşən, ağsaqqallıq eləyən, işləri qaydaya salan, məsələn, mən şəxsən o qabiliyyətdə deyiləm. Bu hər adamın işi deyil. Mən 80 yaşımda boylanıb geri baxanda özümdən arxamda bir dərələyəzli balaca Həsəni görürəm. Bir də dünyanın özündən böyük dərələyəz. Həyatda nə uğurum varsa, o da dərələyəzlə bağlıdır. Çünki o yerdə doğulmuşam. Oranın havasını udmuşam. Orada boya başa çatmışam.